onlara başa salmışıq. Yadınızda qalsın, Kərbəla hadisəsi bir tarix zamanında, eşidirsiniz məni, bir dövrdə baş verirdi ki, o dövrdən qabaq Maviyənin Şamda quldurları tutdu, eşitmişsiniz bunu. Bir kişinin əlindən dəvəsini aldı, kişinin ki dəvəsi erkək idi, Maviyə qədər dedi ki, yo, bu dəvə dişidir. Dedi, Allah sənə lənət eləsin, bu dəvə erkək dedi, yo, bu dəvə dişidir. Məhkəməyə də verdi, məhkəməyə də uduzdu. Qayıtdı kör peşman qayıdanda Maviyə çağırdı onu bəri, dedi, gəl bura. Kufədən gəlmişsən, hə? Dedi, ged Əliyə denən 100 min qoşundan gəlirəm üstüvə. Dəvənin erkəyi ilə dişisində fərqin bilmirlər. Dəvənin erkəyi ilə dişisini ayırt eləyə bilmirlər. Necə ola bilər ki, bir dənə adam dəvənin erkəyi ilə dişisini ayırt eləyə bilməz? Sən Allah, olar elə bir şey? Mümkün deyir o. Məsələ nə idi? Məsələ bu idi ki, Maviyə deyirdi ki, mən bunları elə manqut eləmişəm. Başlarını elə yemişəm. Elə özümə tabi eləmişəm. Mən desəm erkəkdir deyəcəklər erkəkdir. Dişidir, dişidir. İndi bu halda Maviyə desə ki, Hüseyn dinindən çıxıb hamı qəbul eləyir, eləmir? Eləyir. Desə, mənim oğlum Yezid xəlifədir, imamdır, Allahın elçisidir, hamı qəbul eləyir, eləmir? Eləyir. Baxın, bax bu odun və alovun içərisindən İmam Hüseyn əleyhissalam gəlir Kərbəlaya. Ona görə də elədiyi o taktikalardan, işlərdən də biri nədir? Birinci xütbəsi ki, çıxanda Mədiniyə bu qiyamın başında dedi, Əşhədu ən la ilahə illallah və Əşhədu ənnə Muhammədən Rəsulullah. Niyə? Həmin o təbliğin əksinə olaraq. Həmin o təbliğin əksinə olaraq. Çünki bu İmam Hüseyin əleyhissalam bilirdi bu tarixə düşəcək. Ona görə qoy görsünlər ki, Hüseyin ki, çıxanda Peyğəmbər və Allahın təkliyinə şəhadət verib, buna nətər xarici deyirlər. Buna nətər xarici. İmam Hüseyin əleyhissalam da bu cürə təbliğin əks təbliğ eləyir.